Mən Astara şəhər sakini Abdullayev Zahid İzzətulla oğlu. Birinci Qarabağ əlili. Yəni mən Qarabağda yaralanmışam. Mənim şikayətim odur ki, Sosial Müdafiə Nazirliyi var. Onların məmurlarındandır. Mən əlil ola-ola Qarabağ əlili götürüblər, mənə mülki əlilliyi veriblər. Mən əlil olmasaydım, bu da mənim kinişkam. 18 il pensiya almışam. Şikayətim onlardandır. Bu da mənim cəmiyyətin üzvünün kinişkası. Yəni bu mən əlil olmasaydım bunları mənə niyə verərdilər? Bu da mənim veteran kinişkam. Yəni veteran olmasaydım, əlil olmasaydım dövlət bunu mənə verməzdi. Yəni bu da mənim dövlətin verdiyi avtomobil, onun texnik pasportu. Mən əlil olmasaydım, Qarabağda vuruşmasaydım, bu dövlət bu avtomobili mənə verməzdi. Yəni mənim şikayətim həqiqətən Sosial Müdafiə Nazirliyində. Mən Qarabağa əlil ola-ola götürüblər mənə mülki əlilliyi veriblər. Mən dövlət başından xahiş edirəm ki, mənim bu işdə köməklik eləsin. Yəni öz əlilliyimi bərpa eləsinlər də. Yəni artıq dərəcədə xahiş edirəm ki, yəni bu ev də dövlət verib. Mən əlil olmasaydım, dövlət başçısı bu evi mənə verməzdi. Yəni məni işlə təmir eləməzdi, avtomobillə təmir eləməzdi. Artıq dərəcədə Mehriban xanımdan, vitse-prezidentimizdən xahiş edirəm ki, mənim bu işimə səs versin, dəstək olsun, mənim əlilliyim bərpa olsun. Mən 18 il Qarabağ adından, Qarabağ əlilliyinin adından bana pensiya veriblər Sosial Müdafiə Naziri. Onların öz səhvləridir. Mən həqiqətən travma almışam Qarabağda, yaralanmışam. Yəni mənə avtomobil, iş, ev, yəni bunları dövlət verib. Mən əlil olmasaydım, bu hardan bu evi mənə verərdi? Maşını verərdi, pensiyanı verərdi. Bunlar götürüblər, təzəliyiblər. Mənim Qarabağ əlilliyimi dəyişdiriblər, götürüblər, mülki əlilliyi veriblər. Yəni axırı dərəcədə məmurlardan, nazirlərdən xahiş edirəm ki, mənə dəstək olsunlar. Yəni artıq dərəcədə xahiş edirəm dövlət başçısına, hörmətli prezidentdən, yəni mənə dəstək olsunlar. Mən öz əlilliyimi alım. Mən onlardan nə istəyirəm? Öz əlilliyimi istəyirəm də. Başqa şey istəmirəm ki. Onları söymürəm ki. Həqiqətən mən Qarabağ əliliyəm. Sağ olsun bizim dövlət başçımız, bizim nazirimiz bu əlilliyimi mənə vermişdilər, evi mənə vermişdilər. Hər yerdə mənə dəstək olublar. İndi bunların səhvidir, öz səhvlərini düzəltsin. Hörmətli izləyicilər, mən Qarabağ əlili olmasaydım, dövlət bu evi mənə verməzdi. 4-cü mərtəbədə mənə ev verib. O da mənim maşınım. Bax, dövlət əlil olmasaydım, dövlət bu maşını, avtomobili mənə verməzdi. Sağ olsun dövlət başçımız. Dönə-dönə xahiş edirəm yenə də, yəni mənim işimə düzgün baxsınlar.